Digər əməkdaşımız da bizi bağlantıda gözləyir, Mədinə Həmidova. Mədinə Həmidova isə bizə Şuşada keçiriləcək kulinariya günləri barədə məlumat verəcək. Hər vaxtın xeyir olsun, Mədinə, buyur, söz səndədir. Buyur, Mədinə. Bir daha hoş gördük sizi Rəhman və Gülşən. Bəli, sizin də qeyd etdiyiniz kimi bugün Dövlət Turizm Agentliyi tərəfindən Azərbaycanın gastroturizm perspektivləri mövzusunda tədbir keçirilib. Tədbir çərçivəsində qastronomiya sahəsində hazırda görülən işlər və gələcəkdə nəzərdə tutulan layihələr barədə ətraflı məlumat verilib və qeyd edilib ki, bu il çərçivəsində Şuşada kulinariya günlərinin keçirilməsi planlaşdırılır. Eyni zamanda Milli Dadlar adlı artıq layihənin icrasına başlanılıb. Bununla yanaşı street food modelinin milli konsepsiyası üzərində də iş aparılır. Mən hazırda qısa şəkildə artıq başlıqları verdim. Bugün keçirilən tədbir çərçivəsində nələr müzakirə olunub və bu barədə istəyirəm təfərrüatlı məlumat alaq ki, görək ümumiyyətlə Şuşada kulinariya günləri nə vaxt keçiriləcək. Bu barədə isə təfərrüatlı məlumatı bizə verəcək Azərbaycan Turizm Bürosunun sektor müdiri Səkinə Əsgərova. Səkinə xanım, hər vaxtınız xeyir olsun. Qısa olaraq mövzular barədə ətraflı məlumat sizdən. Deməli, birinci mövzu kimi Şuşada Türk dilli ölkələrin kulinariya gününün keçirilməsi, Şuşanın Türk dilli ölkələrin mədəniyyət paytaxtı seçilməsi münasibətilə həmin ölkələrin mətbəxli, milli mətbəxli və ənənələrini özündə birləşdirən bir kulinariya bayramı düzənlənəcək. Hardasa sentyabr ayı üçün bu nəzərdə tutulur. Sənədləşmə bitən kimi, yəni tədbirin artıq dəqiq tarix ictimaiyyətlə bölüşüləcək. Sizin ikinci sualınıza gəldikdə isə, bəli, Milli Dadlar adlı bir elektron kataloq üzərində işlənilməyə başlanılıb. 3 ili əhatə eləyəcək bu elektron kataloq Azərbaycanın 1200-ə yaxın yemək resepti və biomüxtəlifliyi haqqında həmçinin turistik pasportun yaradılmasına dəstək olacaq və Azərbaycanın ilk qastronomik elektron kataloqunu təşkil edəcək. Üçüncü toxunduğunuz məsələ isə street food, belə deyək, turistlərin dilində çevik yemək və də küçə yeməyindən danışılır. Azərbaycan milli mətbəxi çox şaxəli və təqdimatı uzun çəkən bir dərin kökə malik bir milli mətbəxdir və bəzən məhdud imkanları və məhdud vaxtı olan turistlər bizim milli mətbəxi dadmadan ölkəmizi tərk edirlər. Həmin turistlərin məhdud vaxt çərçivəsində, məhdud imkan çərçivəsində də bizim mətbəxləri dadmaq üçün biz street food milli mətbəx konsepsiyasını növbəti ildən işləməyə başlayacağıq. Çox sağ olun, ətraflı məlumata görə. Təşəkkür edirəm sizə, bəli, Rəhman və Gülşən. Birbaşa olaraq Dövlət Turizm Agentliyindən bugün keçirilən Azərbaycanın gastroturizm perspektivləri çərçivəsində keçirilən tədbir barədə nələr müzakirə edilib, bu barədə ətraflı məlumatı diqqətinizə çatdırmağa çalışdıq. Hələ ki, ötürəcəyim informasiyalar bunlardan ibarət idi. Sözü yenidən xəbər mərkəzimizə ötürürəm. Çox sağ olun.